Demişti sen bir defa demişti. Hamaya ihtiyaç yoktu. Bildik ki bu olacak aramadı. Full konsepsiyada taker değiştirdi. O hamın oğlandı. İnanırım ki yeni heyetle çok yeni süper mahnılarınız olacak. Birazdan biz büyük memnuniyetle sizleri Allah'ın köməyindən eşidəcəyik. İndi bu məhərrəmli ayı təzə çıxıb. Yəqin ki işlər çox olar. Yenə vaxt elədiniz, gəldiniz. Biz çox sevindik ki o qızıl dəyərli vaxtınızı bizə ayırdınız. Məhərrəmli yoxdur. Məhərrəmli o işə nə daxili var ki? Bəs musiqiçisiniz. Toylar olur məhərrəmli ayına kimi. İki ay hamı gözləyir, sonra təzədən qızışır toylar. Adı 30 ildir mən ki məhrəmliydim. Mən heç bilmirəm nə vaxt. Mən 3 dəfə sənin verişə gəlmişəm, 3 dəfə toy etmişəm. O heç bilmirəm o da məhrəmliyə düşməyə düşməyəm. Mən orada nə var ki? Bəs niyə belə olur axı? Siz burada partladırsınız, gedirsiniz. Yəqin nəsə çatmır, onu da taparsınız. Nəsə çatmır, nə bilim mən. İnşallah. Xalqımın qarşısında həmişə elə çıxışlar, elə mahnılar oxuyuram ki, bilmirəm, nə bilim. Vallahi indi dəhşətlidir. İstəyirəm ki formatımıza uyğun bomba kimi bir şiir partladı. Ondan sonra sizin ilk ifanızı dinləyək. Buyurun, buyurun. O tamaşaçılar da intizarda qalsın. Buyurun. Orada məni müşahidə edə bilərmi uşaqlarınız? Ha, da. Family cat bu da. Ne, rem, ne. Fodiyaz bu da. İkada, ikada si bu da. Qış dəbəmi. Qış dəbəmi. Səsi biraz aşağı eləsək, hamı dinləsək. İki. Dünən səni gördüm. Mən məni yerdən gördüm. Mən bu gün günorta gəldim. Bir şeirdir, yəni şeir ilə başlayır. Ha, ha, buyur. Dünən səni gördüm. Yəqin, yəqin ləkarına gəldi də mən nə bilmirəm. Dünən səni gördüm, amma təəssüf ki, tək deyildi. Sizi də gördüm, hələ. Sanki tufan qopdu o an, leysan yağdı. Mən sizə dedim gələndə kurtkalarınızı götürün. Dün belə dinlik gəlmişsiniz, indi soğlanacaqsınız, evə gedəndə xəstələnəcəksiniz. Unutma ki, mənim də həyatımda bir gün günəş doğacaq. Yox, gün çıxacaq sonra. Bu qədər, şeir bu qədər. Yəni, şeir başqa, reallıq başqa yəni. Bəli, bəli, bəli. Diqqətlə. Mən siz danışanda sizə mani olmuram. Yəni, bəli, bu format budur, mən bununla tutuzdurmuşam, elə bununla da gedirəm. Oraxa, bəli, bəli. Eşidək, eşidək. Mahni. Bəli. Dilşad Kədərli. Allah köməyiniz olsun. Biraz asta-asta yormuyor da. Əmi də axı.
Sən Allah yuxuma girmə Ay, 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 Niye kurtardınız? Vay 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 vay. Ha niye kurtardınız yine? İşte Melim yakin baktı. Ben kurtardım siz kurtardınız. İşte Melim asabileşmeyin. Ay şakul. Bu imardan ya. İşte Melim efirdeyim. Aa ben demedim ki lay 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 kurtardınız. Aa. Sen o bir de oğlan sana da bu lan etme sen mi işte sana da hep görürüm ağzının üstüne la kemre püs ya. Bir tane heye baktılar, hey diyen kimi kurtardılar. Ha bir gözlüğün de geldiniz ya etliğin ucuna ha. Hala bir gözlüğüm ben kurtarırım sonra siz kurtarın da. Asabileşmeyin de Dilşat Melim. Uşak gençlerdi bunlar ama o bir ansambula bakan da min şükür çok artırmışsınız. Ha bir tane lay lay lay'a göre adama hey. Lay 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 lay. Bir tane lay'a göre bütün manını koysun zibile. Yakin ki ifa bayanlar da bu ne bileyim vallahi ben cemaat. Mühteşem idi, mühteşem idi. Çok güzel idi her şey. Sadece olarak şimdi birinci bilirim o mahnılar adeten iki kupletten ibaret olur. Uşaklara bunlar vaktinde demeyi lazımdı. Meşgelememiştiniz ben sizi. Aa bu canım için, senin canın için değil, öz canım için. Gelende, salyanda orada saklanmıyor avtobüs. Düşmüşüz salyanda. Orada hoş eylemişim. Pulun olmayan vakti iki çaynık çay içmişim kabinette. Bunlara şarayı yaratmışım, meşk ediyor. La la la, ben deyim sonra kurtarım. Da yatta kalan da söz diye la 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 ne var orada? Çok asantı olabilir uşaklar. La la hey zırırırırım. Bir gözlüğüm ben la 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 olmuyor ahı. Ben ne kadar maşk eledim. Bakıya çatana kim hala bir sarf geldi ayrı burada ayrı buradan kaydan dedim ben size dedim. Neyse esas oldu ki yani uşaklar üzerlerinde iş değiller. Efir heyecanı olabilir gençtiler ama bizim kimi profesyonel değil. Ümumiyetle hayatınızda olan yeniliklerden bir ara ben səhv eləmirəmsə sizin qəzetdən yox oxumadım televizorda da elə çıxmırsınız deyənə səhv eləmirəmsə sizin rayondan bir adam dedi ki Dilşat müəllim deyəsən avariya düşüb elə bir şey eşitdim mən yox mən avariya düşməmişdim ayo ayo ha bildim nə deyirsiniz keçmiş olsun yəni ha Allah canınızı sağ eləsin mən bu yaxınlarda bir iki mahnı üzərində işlədim yəni ona elə demək olar girişdim. Bir ha o İbrahim Tatlıses'in Elveda Genç diyeyim onu. Ha, çok bir de bu, ağır mahnılar onu diyeyim. Bu Whitney. Whitney Houston. Houston. Hayır. Onun. onun mahnısı. Onun mahnıları. Anca. Ha, onu götürdüm. Ben bunu işte işleyeceğim. Ben tasdik edeceğim özümü.
Süper. Getdik stüdyoların birində elə onu. Oxuyabildiniz mi? Ha, nəqaratın yazdıq, burası zil yerində. O biraz problem oldu elə bir kalla beyin travması ilə məni çatırdılar şeyə. Lankara Mərkəzi Klinikasına. Burası o xəstəxanada mənim başımın üstündə ciddi əməliyyat keçirildi. Elə bir ki, o şah damarımdan başqa bütün damara partlamışdı. Onu tikdilər də dedilər. Ay, siz studiyada zilə qalxanda partladı. Ha, yo, avariya zədənmi? Burası birdən birə qalxdım, heç yəsə xəbər eləmədim. Sürpriz olsun, yəni Allah demam onu. Risk necə qalxdımsa, bir də gördüm burnundan qan gəlir. İndi biraz özümdəyəm. Amma eksklüziv olaraq mən sizin verişiniz üçün. Yox, o mahnıları oxumayın, çünki qanqaraçılıq olar. Nəyə lazım? Yo. Mən ya bunlara başlamışam. Xəstəxanada burası o deyirəm indidən də, o indi də söz elə. C notundan olmaz. O, ya mən sən özümü təsdiq eləmək istəyirəm cəmaatın qarşısında. Onu tikiblər, ya damarlar zaten hamısı bitişir də deyir. Ondan bir dənə oxuyacağım onu. Lap zildən yoxdur, belə normal oxuyacağım. Sizin verişdə axırda oxuyacağım. Mən özüm də çox intizar içərisindəyəm. Gözləyirik və o super ifa gəlir. İnşaat kədərli. Mən əyəm üstə alqışlayıram. Ya Allah. Derdimi dinle, canım dediklerim vurdu be üstte. Gözyaşın kaldıysa ağla benim için. Canım dediklerim vurdu be üstte. Gözyaşın kaldıysa ağla benim için. Canım dediklerim vurdu be üstte. Mükemmel. Çatır bir sek o kalsın. Yani ya, bırak. Allah Muhammed yani. Kaldır, kaldır. Elveda gençliğim, elveda derdim. Perdeler, perdeler kapan. Düşenmez, düşenmez. Saklı, saklı, ehliyatlı. Sağ ol. Ne mecburdun? Allah sizin beni yıkırsa. Eyleşsin, eyleşsin. Arkaya oturun, arkaya oturun. Arkaya oturun, oturun arkaya. Oy dada öldüm oramı. Sen bir sizə suvurun. Oy dada öldüm oramı. Ne aşağıdan çalın da bunu. Ne Sus sizə lan adam. Ay sen demedim sizden çalma. Niye ora kaldın? Biraz içsin zahmet. Burada mı? Yok kan gelmiyor kan. Yok yok yok. Şahta benim partadım var bana. Oy dada öldüm oramı. Allah evinizi yetişti. Oy biraz kömək eləməkdən. Biraz dəstək olmaqdan. Biraz boynunuzun ardına su bırak. Oy dada. Allah. Valla bəlkə başqa işdən məşğul olasınız Dilşad müəllim. Valla hər dəfə belə əziyyət çəkməkdənsə. Ay öldüm adam. Yəni oxu dedim lazım deyil. Allah sizə lənət eləsin ha. Dedim lazım deyil. Bunu gedim başqa yerə. Mən bir də yol istəyə başa saldım. Sən bu. Bax. Bu üstü. Bu üstü mentin. Bəli. Bax. İpoteka ilə bura 8 minə 8 minə ağırdısa danışmayın. 8 minə oturub mənim üstümə bunlar. Sən canın üstünə 5 minə bu çalanlarla qarşılıq verirəm sənə. Sən də bura mən onları nə edirəm deyirəm. Oy.
Oğlum ben bir tane şey eledim. Bir stekan da için oraya alırız. Üzüm... Gelirsiniz. Ben bir tane şey eledim çağırdım bana. Hiç olmasa sen olasın tamaşatçılarla hiç olmasa. Üzürlü sebeplerle. Olmaz sizin lanet edersen. Püş sizin yüzünden. Asabraşma olmaz. Ölüm sebeple öldüm ona. Eminizde ayıp olsun. Ayıp olsun. Ayıp olsun. Təşəkkür edirik Asəf Zeynallı adına musiqi məktəbinin tələbələri idi. Sağ olsunlar. Qardaşlara bir alqış gəlsin gözəl qardaşlarımıza, mənim qardaşımın balalarına. Əminin balaları, əminin balaları. Və mən sponsorumuz haqqında icazənizlə məlumat verim. Bütün kameralar dönür bax bu tabloya. Tuk tuk günə baxan tumları. Mükəmməl alqışlar. Mükəmməl alqışlar. Hər 5 paketdən birində sizlərə hədiyyə təqdim olunur. Bəxtinizi alın, sınayın. Təkcə bəxt sınamaqla yanaşı, ağzınız həqiqətən də dad görsün. Super keyfiyyət. Qarantı da şəxsən mən və istehsalçılardır. Özləri adından qarant verirlər. Yetər ki, istədiyiniz dükandan, mağazadan girib bir ədəd tuk-tuk alasız. Həqiqətən də mükəmməl daddır. İstər ağ tumlar, istərsə də qara tumlar biri-birindən mükəmməl. Hədiyələrimiz var, 20 soyuducu. Hər ayda təqdim olunur bunlar. Yadınızdan çıxartmayın. Hər ay 20 soyuducu, 15 paltar yuyan maşın, 15 min manata qədər hədiyələr bütün paketlərin içərisində. Amma bir ağızdan nə deyirik? Tuk, tuk! Qalib! Və qaliblər, qaliblərimizi təqdim edirik. Buyurun, qardaşım. Roliklərdən izlədiyiniz... Soyucusuz mıydı? Adınız necə idi? Yox. İsmail qardaşımız alqışlarınızla mən tuk-tuk aldım, maşın uddum, siz də alın. Tuk-tuk və soyducu bugün, bugün soyducudan qardaşımız alqışlarınızla biraz sevinin də, mən niyə udmamışam, almaq lazımdır ki, siz də udasınız. Faz 21 nolettini nesi udmuşam? 40 qəpili 100 qramlıq sımışqa aldım, tuk-tuk sımışqası. 40 qəpiyə uşun sımışqası deyəndə reklamda... Tum-tum deyir səni, burada şey yoxdur deyir səni. Tuk-tuk. Tum-tum da o. Bəl, tumlar. El arasında sevişka, rəsmi olaraq. Sənə 40 qəpi vermişdin. Ola bu başa 20 qəpi verib. 20 qəpi, göstünə 20 qoyan da nə olur ki? Bu başa yox. Özünü təqdim elə. Nəcə olmuyor. Ümit. Ondan qabaq nə dedi? Nəcə olmuyor. Rəcəb ol, Ümit. Bugün almışsan tumu. Yox, onda. 20 gün bundan qabaq alın, bugün çıxdamsın da. Nədə? Bugün soyducudur sən. Sənətləri zəhmət olmasa, sənətləri, soyducunun sənətlərini gətirin. Hər kəs tum dadıbdır, tumlardan dadıbdır, amma tutduğun başqa yeri var. Bu da sənin soyducunun sənətləri. Alqışlarla nümayəndə buradadır. Nümayəndə ilə gedib baş ofisdən hədiyəni götürəcəksən. Bəs maşının sənətləri yoxdur. Bu qardaş sürür ki maşını. Çatıb eləməmsən. Alqışlarla hər birinizə tuk-tuk tumu verəcəm, ax indi. Xayiş eləyirəm, burada bir-birini vurmaq, bir-birinin üstünə çıxmaq söhbətləri olmasın. Müşfiq, o başdan sən payla bu var. Amma icazə verirsinmi, bundan bir iki dənəsində biz özümüz üçün saxlayaq. Biz də bəxtimizi sınayaq da, nə olar? Burada açmaq olmaz, qətiyyən, qətiyyən. Burada olmaz, deyən xanımlara görə. Buyurun, buyurun, xanım, buyurun, götürün. Bu həftəlik də bu qədər. Təşəkkür edirik hər birinizə. Qarşıdan gələn bayramınızı elə gələn həftə sağlıq olsa bayram buraxılışımızda təbrik edəcəyik, amma öncədən yenə də təbrik edirik. Öncədən bayramımızı təbrik edirik. Gələn həftə ətraflı. Televiziya tamaşaçılarına. Üzümüzü tutub deyirik, hər bazar... Saat 7-də, hər bazar ertəsi saat 4-də Sərbəst FM sizlərin evindədir. Bizi heç zaman qaçırtmayın. Təşəkkürlər.